Artıq xərraca çıxarılan bütün dövlət əmlakının özəlləşdirilmə prosesi tam elektron qaydada həyata keçiriləcək. Əmlak məsələləri üzrə Dövlət Komitəsi xərraclarda daha çox insanın iştirak etməsi və əlçatımlı olması üçün yeni xidməti istifadəyə verib. Bu layihənin həyata keçirilməsi nəticəsində bütün növ dövlət əmlaklarını bir virtual məkandan elektron hərraç vasitəsilə özəlləşdirmək mümkün olacaq. Layihə reallaşmaqla artıq özəlləşdirmə prosesində hər bir şəxs elektron üsulla, elektron hərracla istifadə etməklə iştirak edə biləcək. İstər kiçik dövlət müəssisələri, istər səhmdar cəmiyyətləri, səhm paketləri, torpaq sahələri, qeyri yaşayış sahələri, bütün dövlət əmlakları artıq elektron formatda özəlləşdirməyə çıxarılır. Bundan əlavə hərraclar zamanı heç yerə getməyə ehtiyac qalmır. İstənilən şəxs harda olmasından asılı olmayaraq, keçirilən hərraclara qoşularaq elektron qaydada iştirak edə və aldığı dövlət əmlakını özəlləşdirə bilər. Sözsüz ki, bu elektron vasitə ilə, elektron hərrac vasitəsi ilə özəlləşdirmənin həyata keçirilməsi həm bu prosesi daha da optimallaşdıracaq, eyni zamanda xarici və yerli investorların bu prosesə iştirakını cəlb edilməsi daha da genişləndirəcək, ümumiyyətlə əlçatanlığı, şəffaflığı təmin edəcək, şəffaflıq prinsiplərinin qorunmasını təmin edəcək. Qeyd edək ki, hərraç prosesinin tam elektronlaşdırılması ilə xarici investorların iştirakı da asanlaşacaq. Bununla da yeni-yeni sahibkarların cəlb edilməsi ilə büdcə daxil olmalarının da artacağı gözlənilir.